Hicr suresi. Rahman ve Rahim Allah'ın adıyla. Elif, Lem, Ra. Bunlar kitabın hakkı batili aşkarlayan Kur'an'ın ayeleridir. Kıyamet günü küfreleyen keslerin yüreğinden geçer ki kaş Müslüman olaydılar. Koy yesinler içsinler, dünyadan kam alsınlar, ümidle yaşasınlar. Görecekler neymiş tuttukları işlerinin ahırı. Məhvə düçar ettiğimiz her hansı bir şehrin məlum ecel yazısı var. Ne qabaqlaya ne de ötürə bilər bir ümmət öz ecelini. Dediler ey zikir gönderilen kes, sen mecnunsan şüphesiz. Doğru sözlü düz əməlli kimsəsənsə bizə mələkləri di gətirsənə. Yalnız hakkı yetirmek namine nazil olar melekler. Kafirleri göz açmağa koymaz belə melekler. Şüphesiz Kur'an'ı gönderen de bizik, Kur'an'ı koruyan da. Senden evvel de peygamberler göndermiştik. Önceki nesillerden olan firqelere, müxtəlif ümmetlere. İstehzayla yanaştılar her gelen peygambere. Beləcə salırıq biz suçluların ürəyinə kafirlik mərəzini. Onlar iman gətirməzlər Rəsula. Öncəki ümmətlər də beləcə danırdılar peyğəmbərləri. Göydən bir qapı açsaydıq əgər onların üzünə və göyə çıxsaydılar, deyərdilər. Gözlərimiz qapanmış artıq, cadulanmışıq. Göydə bürclər var etmişik, ulduzlarla bəzənmişik onları zillənən gözlər üçün. Hər qovulmuş şeytandan qorumuşuq onları alovlu şölələrlə. Göylərə oğru qulaq kəsilən kəsi təqib edər parlaq alov şöləsi. Döşəyib düzənləmişik yer üzünü, möhkəm duran dağlar qurmuşuq burada. Münasib biçimdə bitirmişik hər bir şeyi burada. Dolanışıq düzəltmişik burada sizin üçün və sizin ruzu verə bilmədikləriniz üçün. Bizdədir hər şeyin xəzinələri, yalnız məlum miqdar ilə göndəririk hər şeyi. Biz küləyi mayalandıran olarak göndermişik. Semadan su indirmişik. Onu çizdirmişik size. Sizde değil bu suyun xəzinələri. Can alıp can verenler elbette ki bizik biz. Gerçek varisler de bizik. Ölmeyen daimi olan her məhluqa varis olan bizik. Sizden öncekilerden de sonrakilerden de bizim haberimiz var. Onları bir yerde cəm eleyen şüphesiz Rabbindir senin. Müdrüktür, her şeyi bilendir o. Quru gildən, qara palçıqdan yarattık biz insanı. Önce cinleri yaratmıştık, tüstüsüz ottan. Bir zaman senin Rabbin mələklərə demişti. Mən quru gildən, qara palçıqdan bir bəşər xəlq eləyəcəm. Onu düzəldəndən sonra öz ruhumdan ona üfürəndən sonra əyilərək səcdə eləyin ona. Mələklər hamılıqla ona səcdə elədilər. Təkcə iblis eləmədi. İstəmədi səcdə eləyənlərdən ola. Ey iblis, səni səcdədən edən nədir? Dedi Allah. Quru gildən, qara palçıqdan yaratdığın bəşərə səcdə eləyən deyiləm, dedi iblis. Elə isə çıx oradan, sən artıq qovulmuşsan, dedi Allah. Qiyamət gününə qədər lənətə gələcəksən. İblis dedi, Rəbbim, insanların təkrar diriləcəyi günə qədər möhlət ver mənə barı. Allah dedi, di götür, sen möhlət alanlardansan. O məlum vaxtın günü gələnə qədər. İblis dedi, Rəbbim məni azdırdığına görə mən də onlara mütləq bərbəzəklik göstərərəm günah
işləri və doğru yoldan azdıraram hamısını. Sənə sadiq bəndələrdən savayı. Allah buyurdu, qorumalı olduğum doğru yol budur. Sən güc gələ bilməzsən mənim bəndələrimə. Hökmün yalnız sənə uyan sapmışlara yetə bilər. Şübhəsiz bu kəslərin hamısına vəd olunan yerdir cəhənnəm. Onun 7 qapısı qatı var. Hər qapının kafirlərindən ayrılmış olan öz payı var. Cənnətlərdə bulaqlar başındadır müttəqilər şübhəsiz. Daxil olun oralara, salamatlıq, arxayınlıq içində. Onların ürəyində kin deyilən nə varsa çıxarıb atmışıq. Taxtların üstündə qardaşlar sayaq üzbəüz əyləşiblər. Yorğunluq bilməzlər nədir, oralardan çıxası da deyirlər. Bəndələrimə soraq ver, günahları bağışlayan, rəhim olan təkcə mənəm. Ancaq verəcəyim əzab da çox ağrılı əzabdır.